Qarabağ yeni turizm destinasiyası kimi dünyaya təqdim olunacaq. İslam əməkdaşlığı təşkilatının daimi komitəsinin sessiyasında Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev azad edilmiş torpaqların turizm potensialından danışıb. O, işğal dövründə turizmə mühümiyyətli məkanların böyük hissəsinin məhv edildiyini, tarixi məscidlər, türbələr, digər qədim dini abidələrin erməni vandalizmi nəticəsində xarabalığa çevrildiyini bildirib. Fadnağıyev işğal edilmiş torpaqlarda 67 məsciddən 63-ünün dağıdılması, məscidlərin tövlə kimi istifadə edilməsi faktlarından danışıb, bütün iştirakçıları bu vandalizmi qınamağa çağırib. Bildirib ki, Azərbaycan hökuməti azad edilmiş ərazilərdə quruculuq işləri aparacaq. Fadnağıyevin sözlərinə görə, Qarabağda turizmin inkişaf və dağıdılmış İslam irsinin bərpası istiqamətində təşkilatla əməkdaşlıq çərçivəsində proqramların həyata keçirilməsi məqsədə uyğun olacaq. Agentlik sədri iyunda Qəbələdə keçirilməli olan, ancaq pandemiya səbəbindən təxirə salınan İslam ölkələrinin turizm nazirlərinin konfransının 11-ci sessiyasına gələn il Bakının ev sahibliyi etməsi üçün müraciət olunacağını da deyib.